mi? Ha, bu uca evazdan yemişik. Biraz naruşen eləmişik. Açmışıq daha bu yüzə, bu yüzü çəkirik. Adam doymur. Qarabağda. 30 ildən sonra vallahi doymaq olmur. Sərhədi keçmişik Qarabağa. Gəlirik ha köpəlin dağları, bir şey qalmır. Buranı da yenəcəyik. Buranı aşanı ola, ora da gələcək, bir şey qalmır. Vallahi dəmir yumruğa. Buranı da yenəcəyik. Dəmir yumruğa Allah başınızdan əksik eləməsin. Gələcək, o meşəlinin gölün gözünüzə soxacaq. Darıxmam vaxtı azalıb. Drom da sizin başınızda əksik olmasın. O meydandakı alançınız da gözünüzə girəcək. Çoşka uşağı, çoşka. Ya qismət. Növbəti dəvə qismət olsa buradan meşəliyə yenəcəyik, pələk dəsinə. Moruq yığacaq aşağılardan. Əlvida. Yeah.